Set. Set operatörü adlandırılan görsəndiyi kimi, her hansı çoxluqların əməliyyatlarına aiddir. Bu çoxluq deyəndə də biz selektin nəticəsindən qayıdan sətirləri nəzərdə tuturuq. Deməli, setr operatorlarının növləri var. Hansı operatorlar var? Union all var. İki çoxluğu birləşdirir. Burada sizin için yazıram. İki. Belə deyək də, çoxluq deyəndə yenə də selektin nəticəsində çıxan sətirləri nəzərdə tuturam. Nəticə yazacağım olaraq. İki nəticəni birləşdirir. Bir də var union olsuz. Union isə o da iki nəticəni birləşdirir. Sadəcə union oldan fərqli olaraq həm nəticədə unikalları saxlayır. Hesab edin ki, nəticə distinct olur. Elə bilin, distinct tətbiq eləmişsiniz. Və ilk sütuna görə order edir. Order yazar. Order yazar. Sort edir də yəni. Order by edir. Okay. Yəni, həm unique olur, həm də sorted olur. Sort olur. Növbəti intersect intersect operatoru iki nəticənin, yəni çoxluğun, sətirlər çoxluğu olan kəsiş kəsişməsini bizə qaytarır. Okay. Deməli, tutaq ki, birinci SQL-imizin nəticəsində 1A var, 2B var, 3C var. İkinci çoxlu, deməli, SQL-imizin nəticəsində 2B var, 3C var, 4D var. Nəticə bizə 2B və 3C olacaq. Okay. Hər iki nəticədə olanları bizə qaytarır. Yəni kəsişmə hər iki nəticədə olan sətirlər. Okay. Öz növbəsində yenə də distinctdir, yəni uniqdir və order olunur. Order by. İşte, bunlar implisitdir, yəni biz yazmırıq. Özü by default edir onu. Növbətçi və sonuncusu minus. Okay. Minus, yəni minus. Nəticənin, yəni SQL select nəticəsinin fərqini bizə göstərir. Yəni birinci nəticədə olub ikincidə olmayan sətirləri bizə qaytarır. Eləcə nəticə distinct və order by birinci sütuna görə by default olur. Union all-dan başqa yerdə qalanlar həm unique-dirlər sətri olaraq nəticəsi həm də ki sorted-dirlər. Yəni order by tətbiq olunub implisit olaraq avtomatik olaraq.
misallar göstermek için HR schemasının, table'larının yine de istifadə edəcəyik. Çünkü bilirik de bunlar bir de yeni cədvəllər yaratmayaq. Nəsə başa düşünmeyen bir şey olsa deyərsiz yaradara. Deməli HR scheminin table'larından employees table'ını bilirik biz. Employees'i select edirəm. Employee deyə görə sort olunmuş formada. Belə yazaq daha oxunaqlı olsun. Və nəticəyə baxaq. Nəticədə 107 sətir var. Ona görə delete eləməyə ehtiyacı yoxdur. Nəysə. M1 və M2 cədvəlləri yaradacağım. Varsa silmək istəyirəm. Gördüyünüz kimi M1 cədvəli yoxdur. Lap yaxşı. Misal göstərmək üçün M1 cədvəlini yaradacağım. Yəni HR-ın table-larından istifadə edərək yaradacağım. M1-ə deyəcəm ki, create table. Create table-ı subquery vasitəsilə də eləmək olur. Yəni table yaradanda yazmaqla ondan sonra bir SQL yazırdı. Bu SQL'in nəticəsi 60 sətir. Bizim M1 table'ımız olacaq bu əmirdən sonra. Okay, control enter. İcra elədir. Feedback gəldi ki, table M1 created. Okay. Sonra M2 cədvəli yaradıram. M2 cədvəlində isə şərtimi qoyuram 150-dən böyük bərabər. Deməli, qayıdım M1 cədvəlinə. M1 cədvəlinə employees olan o sətirləri qoyduq ki, yəni bir o sətirlərlə yarandı ki, employeedlər 160-dan kiçikdirlər. 60 sətir oradaydı və burada employeedlər 150-dən böyükdürlər. Bunu da M2 kimi yaratdım. M1 cədvəlini select edirəm. Baxıram ki, employees də employee ID-si 160-dan kiçik olan sətirlər hamısı buradadırlar. 60 sətir. Sağ düymə vurub da baxa bilərsiniz. Control. Və yaxud da Control düz yazıb baxa bilərdiniz. M2-yə baxırıq. M2-də 206 sətir. Employee ID-si 150 və daha böyüklərdir. M2-də employee ID-si 150 və daha böyüklər. M1-də isə employee ID-si 160-dan kiçiklərdir. İndi burada ilk başdan göstərdim sizə ki, bu iki nəticədə kəsişmə var. 150-dən 159-a qədər hər iki cədvəlimiz də var. M1-də də var, M2-də də var. Okay. Bu M1-in nəticəsidir. İndi M2-in nəticəsində həmin sətirləri göstərirəm. 150-dən 159-a qədər burada da var. Bu sətirlər M1-də də var. Sən biz kəsişməyə baxsaq, bu sətirləri bizə verəcək. Belə, dostlar, Union All operatorunu işlədirəm. Çox sadədir. Selectlər özləri də simple-dir, sadədir. Select ulduz from M1, Union All, Select ulduz from M2. Yəni ki, hər iki selectin nəticəsi var idi və bu nəticədən gələn sətirlərə baxıram. Birinci, gəlin saya baxaq. M1-in count'unu tapıram. 60 sətir. Bura yazıram. Rows. M2-nin count'unu tapaq.
Zira İlyas. Burada yazar 52 satır. Rose. Videonun neydi? İki selektin neticesinin olduğu kimi, olduğu sıralamayla birleştirir. Yani bizim Union'umuzda 60, üstelik 52 yok, 57. 62, 60 üstelik 57 beraber de 117 sətir olmalıdır dostlar. Baxaq, icra elədik. Birinci sətir sayına gələk aşağıda baxaq. 117-ci sətir və yaxud sağ düymə vura bilərik. Ctrl 117 sətir. İndi baxaq ardıcıllığa. Emp1-də 100-dən 159-a qədərdir. Employee ID-lərə baxsaq. Kirvinin 159-a qədər 60 sətir. Və buradan sol tərəfdə Ronan'da görsənirdi. Yuxarıdakı 60 sətir Emp1 cədvəlindəndir. Yəni birinci selektimizdəndir. Select ulduz from Emp1-dəndir. 61-dən başlayaraq M2-dən də fikir verin. Təzədən 150-yi, 151. Axı bunlar M2-də də var idi. Yerdə qalan 57 sətir isə M2 cədvəlindəndir. Yəni Union Hall-da sərhəd açıq şəkildə görsəndi. Bura qədər gəldi M1-dən, ondan sonra getdi M2-dən. Union Hall mənası budur. Sual var mı Union Hall haqqında? Yoxdur. Xeyr, Şahim Əlim. Okey. Yəni, hər ikisini birləşdirir də bunların. Bəli, iki nəticəmiz var. İstənilən SQL-lərdir. Sadəcə bizə taskların birində lazımdır ki, bunları bir selektin nəticəsi kimi görək. Əsas şərt aşağıda göstərəcəm indi əsas belə deyək də xassələri nədir? Əsas şərt odur ki, bu iki selektin nəticəsindən gələn sütunların sayı nə olsun və müvafiq sütunların data type-ları nə olsun. Data type-ları. Çünki hər iki selektin birinci sütunu alt-alta gəlir, ikinci sütunu alt-alta. Ona görə yekun sütunun bir data type-ı formalaşır. O da ikisi də nə olmalıdır ki, formalaşa bilsin. Ümumiyyətlə, aşağıda onu da göstərəcəm. Yekun aliaslar, headerlar, yəni sütun adları birinci SQL-dən götürür həmişə. İkinci SQL-dəki aliaslara fərq yoxdur nə yazdınız. Hal-hazırda biz ulduz yazmışıq. Hamısını verir. Alias verimliyik. Union. Sağ ol, Elman var. Buyurun, buyurun Elman Bey. Məlum, bu Union yox. Union olda məsələn, employee ID-miz var. Onu row number olaraq, yəni iki table-ın ardıcıllığını 1, 2, 3, 4 belə yəni axıra kimi verir. Yoxsa birinci table-ı birinci verir, sonra ikinci table-ı ayrıcı olaraq verir. Yəni qarışıq verir, yoxsa ayrı-ayrı verir? Ayrı-ayrı. Dedi axı, bax, 100-dən employee 159-a qədər bura qədər birinci table-dır. Düz başa düşdün mü sizi? Bəli, bəli, məlum, başa düşdüm. Şey, aydındır. 150-dən sona kimi ikinci table-dır. Bəli, ikinci table-ı. Union Hall özü heç nə eləmir implisit olaraq. Başa düşdüm. Biz nə istəsək onu edirik. Amma sizin dediyiniz məsələ Union-da bəli pozulur. Həm arzılıq pozulur, həm say pozulur. 60 üstə gəl, 57, 117-dir. Amma Union-da 117 sətir olmayacaq. Fikir verin, 100-dən gəlir. Birinci cədvəldə hara qədər idi? 159-a qədər idi. Gözəl. Sonra Union olda ikinci cədvəldə 150-dən yenidən başlayırdı. Amma burada 160 gedir. O kəsişmə hissə var da 10 dənə. Onu atdı. Onlar təkrar idi. Burada hoca təkrar alış sildiyinə görə Ronan bərələri elə bir özü bildiyi kimi sıralayır da. Bəli, bəli, bəli. Və 107 sətir var gördüyümüz kimi.
hesab edin ki nəticə distinkt olunub və order by 1 olunub. Yəni birinci sütuna görə də. Və indi aşağıdakı misallarda aydın olacaq. Bu distinkt olmaq var ha. Hesab edin ki birinci nəticədə distinkt olunur. İkinci nəticədə distinkt olunur. Və sonra yekun nəticədə distinkt olunur. Yəni birinci selektimizin nəticəsində də təkrarlar varsa, onlar da aradan çıxır. İkinci də varsa, onlar da aradan çıxır. Və yekun nəticədə nə təkrar varsa, o da aradan çıxır. Bu unionda çox da maraqlı olmur, amma minus intersect-də mənalı olur. Göstərəcəm onları sizə. Intersect. Deməli, birinci cədvəldə, birinci SQL-də bizim elə birinci cədvəlimizin bütün sətirlərini select edib. Və ikinci SQL-də. Ortaq olan sətirləri bizə verir. Kim diqqət elədi? Ortaqlar hansılar olacaq? Employed-lər hansılar olacaq? Mən 150-dən 159-a qədər edirəm. Ay, sağ ol. 150-dən 159-a qədər. M1-də də var, M2-də də var. Həmin sətirləri distinkt olaraq, onsuz da distinktlər, bizə çıxartdı. 10 sətir. Bunlar həm M1-də var dostlar, həm də M2-də var. Ona görə bizim üçün çıxdılar. Yəni fərq. Bildiyiniz fərq. Union oldu. Union-da və intersect-də fərqi yoxdur ki, hansı cədvəli, hansı selekti birinci yazmışsan. Union oldu var. Necə var? Sıralama da var. Yəni birinci M2-ni yazsaydıq biz selektini, birinci M2-nin sətirləri gələcəkdi, sonra M1-in. Amma sətir sayı olaraq fərq eləməz. 117 sətir olacaqdı yenə. Union-da da sətir sayı olaraq fərq eləməz. Union-dakı sətir sayına bayaq baxdıq, gördük ki 107-dir. Qeymin. Yəni 117 deyil, 107-dir. 10 dənəni attı kənara. Çünki exclude elədi, elə bilin ki duplicate-ləri. Amma intersect əksinə kəsişməni bizə qaytarır. Bir də var minus. Minus da maraqlıdır, minus da. Birinci, hansı select əmrini yazırsan. Birincinin nəticəsində olanları bizə qaytarır. O nəticələri ki, ikincidə olmasın. İcra edirəm. Kibərin birincidə olanları bizə qaytarır. 160-dan kiçiklər idi də birincidə olanlar. Amma 149-a qədər 50 sətir. 60-dan 50-sini qaytarır. Kim izah eləyə bilər mənə? Niyə bunun sayı 50 oldu? 60 sətir idi axı birinci SQL-də. Əb 9 sətir M2-də də vardı ona görə. 10 sətir. Hə, 10 sətir. Hansı ki bu intersect var? 10 sətir. Niyə intersectdə çıxıb bu? Ona görə çıxıb ki kəsişmədir. Bayaq özünüz dediniz. Yəni hər ikisində var. Deməli M1-də olanlardan 10 dənə sətir M2-də də var. Ona görə M1-dən 10 sətir əskik çıxdı. Yəni 50-yə qədər çıxdı. Və minus da öz növbəsində həm distinkt nəticə distinkt olunur, həm də order by birinci sütuna görə default olaraq sıralanma gelir. Elə bilin ki, bu fundamental, hələ bizim üçün biliklər olsun, set operatları haqqında. Union on nə inir, union nə inir, intersect nə inir, minus nə inir. İndi baxaq biraz detallı. Bildik nə inirlər. İndi görək bunlarla necə işləmək lazımdır? Praktikada özünü necə aparır? Hansı xarakterləri var? Bu dəfə ulduz yazmıram, sütunların adını yazıram. Deyirəm, M1-dən employee the first name salarını çıxar və M2-dən yenə employee the first name salarını çıxar. Okay, select listə baxsanız, employee the first name saları var. Və union all-da görsədirəm. Dediyim bütün xarakteristikalar, bütün set operatorlarını xastır. Yəni union all-da göstərəcəyim şeylər minusa da aiddir, intersect-ə də aiddir, union-un özünə də aiddir. Okay? Union all var hamısını. Union isə distinct və order var. Union all. Okay, bunları çıxartdıq. Bunu bilirik. 3 sütun olduğuna görə sütun verdi bizə. 117 sətir verdi gördüyünüz kimi.
60 MP1'den gelen sətirlərin sayı, 57 MP2'den gelen sətirlərin sayı. Burada yazmışam səhv. Yazmışam ki, bu fayl üzrə siz təkrar gedəndə error verəcək, biləsiniz ki, burada bir səhv var. Buradakı səhvi kim mənə deyər bu başdan? İcra eləməmiş. Salary yazılmıyor. Ay sağ ol, bəli. Çünki birinci SQL'in select listində 3 dənə sütun qayıdır. İkinci SQL'in select listində 2 dənə sütun qayıdır. Deməli, sayıları düz deyil. Baxsaq, error'a. Burada da deyəcək ki, result kolumların nəticədəki sütunların sayıları incorrectdir. Yox, düz deyil. Ona görə bu errordur. Gəlin, errorun mətnini də bura qoyaq ki, sizin üçün rahat olsun. Biləsiniz ki, hə, bu erroru verməli idi təkrar edəndə. Biraz burada məsafələri çox qoyaq, qarışdırmayasın. İndi bunu necə həll edəyək? Həll eləmək üçün mütləq şəkildə ya birinci select listində bu salarını silməliyəm, mənə lazımdır. Birincidən salarlar lazımdır. İkincidə deyək ki, ya salar sütunu yoxdur, indi bizdə xüsusi aldı var, amma ola bilər ki, yoxdur, səbəblərdən biri bu ola bilər. Ya da ki, istəmirik ikincidəki salarlar görsənsin. Onda ya birinci sol, deməli, mütləqdir ki, ikinci cədvəldə üçüncü sütunu biz artıraq, yuxarıdakı qədər olsun. Deməli, üçüncü sütunun ya tipi, data type-i, birincidəki, birinci SQL-dəki üçüncü sütunun data type-inin eyni olmalıdır. Okay. Ya, belə olmalıdır. Sən deyirəm, birincidən salarlar çıxsın. Kirverin, ikinciyə keçən kimi, 60-ı aşağı keçən kimi 61-də 0 çıxdı. Bu ikinci SQL-in nəticələrdə 0 çıxır salarsın. Ya, eyni tipli, eyni data type-la literal verə bilərəm. Ya da ki, yaxud başqa sütun olsaydı, başqa sütun verə bilərəm. Tutaq ki, birincidə salari çıxsın, ikincidə commission seti çıxsın. Bu işləyərdir, ikisi də namədir. Literaldan gedir söhbət. Ya eyni data type-la literal verirəm, ya da ki, null verirəm dostlar. Null rahatçılıqdır. İstənilən data type-dirsə birinci SQL-dən gələn kolumun tipi null-la yola gedəcəklər. Okay? Varchar-dirsə də belə, number-dirsə də, date-dirsə də, bilmirəm, timestamp-dirsə də, fərq eləmir, interval tipi-dirsə də fərq eləmir. Yəni birinci SQL-dən gəldi normal salarilər, datalar. İkinci SQL-də fikir versəz, artıq 61-dən başlayaraq nallar gəldi axıra qədər. Var mı bura qədər sual dostlar? Hesab edirəm, yoxdur. Burada yenə bir səhv var. Sizcə səhv nədən ibarətdir? Gəldim. Birində literaldır, birində rəqəm. Literal mı? Last name belə deyək də sözdür, amma employer-dir rəqəm, ona görə bir-birləri ilə union olmaz. Bəli, bəli, bəli. Last name-in data type-i varçar 2-dir, yəni mətin tipidir. Employed-nin data type-i isə number tipidir, yəni rəqəm tipidir. Və buradan görsənir ki, müvafiq sütunların data type-ları fikir verin, must have same data type. Hətta demir, bir-birinə çevrilə bilən, same-dən gedir söhbət. Yəni, eyni data type-lar olmalıdır. Bunun da errorunu bura kopyalayıram. Biləsiniz ki, bu erroru veribsə, deməli, düz yoldasınız. Okey. Bunu necə həll eləməyi təklif edirsiniz? Kim təklif edə bilər?
Dostlar necə həll eləyək bunu? Ki, bəlim, hər ikisinə bir dənə sütun artırsaq olmaz. Hə, bu yuxarı employee-də artıraq, aşağı last name-i. Yəni, bayaqdı kimi də sıfır və yaxud da sitting. Bayaq sütunların sayları fərqli idi. İndi sayları nədir? Mənim istəyim nədir? Məncə tuçar eləyə ya da tunambur. Employee ID-ni tuçar eləsək məncə gedər. Bəli, bəli. Mən israrlıyam ki, bu cür çıxsın nəticə. Üç dənə sütun demirsən var. Amma birincidə last name-lər görsənsin, ikincidə employee-lər. Bəli, last name varçar olduğuna görə orada hərflər var. Onu mən rəqəm tipinə çevirə bilməyəcəm. Amma rəqəm tipini rahat şəkildə mətin tipinə çevirmək olur. Yəni employee-də sütunla tuçar tətbiq edə bilərəm. Tipini dəyişə bilərəm. Baxın mənə. Tuçar. Tuçar employee. Yuxarıdan salarilər gəldi. Daha doğrusu bizə birinci sütun maraqlıdır. Yuxarıdan birinci sütun nəticəsindən last name-lər gəldi. İkinci sütun nəticəsindən 61-dən başlayaraq employee ID-lər gəldi. Burada employee ID-lər. Bu SQL sizə kömək edəcək ki, UnionAll-da hansı sətrin, hansı cədvəldən gəldiyini təyin edə biləsiniz. İkinci SQL nəticəsində hamısında bütün sətirlərdə M1 literalı gələcək, string literaldır. Okay. Sətir tipli sabitdir, ifadədir. Cədvəldən M2 literalı gələcək sizə data kimi, dördüncü sütunda. Birinci cədvəldən gələnlərdə M1 yazılıb. 60-a qədər. Ondan sonra M2. Artıq buradan siz rahat şəkildə görə bilərsiniz. 10 dənə də cədvəli belə alt-alta union eləsəz, hansı sətir, hansı cədvələ aiddir onu görə bilərsiniz. Və yaxud başqa şeylər yaza bilər. Tutaq ki, birinci SQL-də status 1-ləri gətirirsiniz, ikincidə status 3-ləri gətirirsiniz. Eləcə yaza bilərsiniz sabit kimi. Özünüz üçün rahat olsun. Order by məsələsi. Yəni, implicit order by-dan getmir söhbət. Biz dedik union intersect minus-da implicit order by olunur. Biz məqsədli şəkildə özümüz necə order edə bilərik nəticəni? Ona baxacaq. Order by set operatorlarının tətbiqindən sonra və sonda, son hissədə tətbiq olunur. Məsələn, deyirəm ki, birinci cədvəldə employee-ni, first name-i və salary-ni select edirəm. Salary as maaş yazmışam. Yəni, salary sütununu maaş header ilə, maaş alias ilə göstər. From M1-dən union all select employee-di. Burada maaşın əvəzinə ümumiyyətlə sıfır qoymuşam. Aşağıda bir şey sizə göstərmək üçün first name as ad yazmışam. First name-i ad aliası kimi. Amma bu başdan deyim ki, əsas nəticədəki aliaslar birinci SQL-dən götürülür. Bunu belə qoyum, hərəsi öz sırası ilə. Biraz görsənsin. Deməli, belə yazmışam. Yəni, mən birinci SQL-dən sonra order by yazan var, amma burada yazsam error verir. Sonda yazmışam ki, order by employee ID. Employee ID birinci cədvəldə sütun adıdır. Sonra iki, yəni ikinci sütuna görə order ilə növbəti orderim olsun maaşa görə. Yəni, order yazsam, belə yazıram. Düzdür, burada biraz mənalı deyil. Çünki employee-di onsuz da unikaldır. Yəni, sonra ikinci sütuna görə, first name-i görə onu order eləməyin mənası yoxdur. Biz bilirik də, hər növbəti orderin, order by-da yazılmış hər növbəti sütun nə deməkdir? Birincinin eyni halında,
ikinciye göre sətirləri sort eləsin. Biz de implied olsa unikaldır. Düzdür, çox da fərq eləməyəcək. Sadəcə o 10 dənə kəsişmədə olacaq. Orada da first leave-ləri gətirib yanaşı yığacaq. Fikir verin. 150-dən baxın, employed eyni olanda getdi first name-ə görə. First name-lər eyni olanda getdi maaşa görə. Hamısı ascending olduğuna görə by default fikir verin belə çıxartdı. Əslində birinci çıxartmalı idi 150-151 maaşlarla ondan sonra sıfırlarla. Burada order yazdığıma göre 150'lerin first name'ini götürdü. First name'ler de eynidir. Salarilerine göre birinci sıfıra sonra məbləği çıxartdı. Baxın David de eyni cürdü. Bu da eyni cürdü. Bu da eyni cürdü Christopher. Bunu başa düşdük mü? Buraya ait sualınız var mı? Baxırıncı dediğimde biraz sual yaranmaq ehtimalı var. Varsa deyin. Sual. Okey, susmaq o deməkdir ki, sual yoxdur. Bəs yaxşı. O zaman burada səhv nədən ibarətdir? Kim deyər mənə dostlar? Səhv nədən ibarətdir? Məncə employee ID-nin hardan götürüldüyü yazılmayıb ona görə. Bu join deyil ki. Var. Yuxarıda yazılmışdı ki. 2-yə görə. Bu 2 ikinci sütun demək idi. Hə, yəni ikinci sütun. Orada amma qeyd olunmayıb. Səhv verə bilər elə. Yox, bu first name demək idi. Bunun employee deyə dəxli yoxdur. İkinci yox. Sətir deyil, ikinci select deyil. İkinci sütuna görə order bayan olsun deməkdir. Ha, başa düşdüm. Mən bayaq dedim ki, sözlə demişəm hələ, göstərməmişəm onu sizə. Prospekti dedim ki, diqqətli kimsə qulaq astım. Yəni o qədər diqqətlə də belə deyir. Dedim ki, set operatlar tətbiq olunanda son nəticədə ancaq birinci cədvəlin aliasları olur. Ona görə order boya ancaq birinci cədvəldən gələnləri yaza bilərsiniz alias kimi. Employed alias kimi var birinci cədvəldə. Ad var mı birinci SQL-də alias kimi? Yoxdur, əlbəttə ki, ad ikincidən gəlir. Çünki nəticə, burada ad var mı? Yoxdur. First name-dir. NSQL-də yuxarıdakına. Ada görə səhv verəcək. Ad invalid identifikator. Görürsünüz? Error. F nəyə görə? Dir by da yalnız selectin ali aslarını və yaxud sütunun mövqeyini ifadə edə bilərik. Sütunun mövqeyi yuxarıdakı orderdə görsətdim sizə. Yəni. Sən ikinci sütuna görə fərq eləməz aliasındadır ki, order by-da yazmaq olur mövqeyi. Yəni by position-da da by name deyil. Sual var mı burada? Burada bir hissə var. Nədir bu hissə? Mən emp cədvəli yaradıram. Employee-dən götürüb sonra bura emp hiss cədvəli yaradıram. Emp cədvəlindən müəyyən sətirləri insert edirəm. Göstərmək istədim bu deyil. Göstərmək istədiyim başqadır. Emp history cədvəli var emp adında. Təbii ki, bir məsələni həll edirik də belə deyir. Emp adında bir cədvəl var. Burada employee ID-lər var. Fikir verin, təkrarlar düşür.
last name'ler var, bir de salary'ler var. Sadece nedir? Her defa hesap edeyim ki employee cedvelinin işçinin ya insert olunmağı ya maaşının update olunmağı ya sətir təzə insert olunur ya da update olunur maaş tutunu, salary tutunu. O zaman MP-stree'ye sən demək ki düşürmüş. Belə bir vəziyyət yaratdıq da. Belə bir case yaratdıq. Bu case-də indi məsələn burada King var. Nəticədə 5 sətirdir. Koçar da 5 sətirdir. King'in 5 sətirdir o deməkdir ki, yəni bu sətirlərdən biri ancaq bu dəqiqə aktualdır employee cədvəlində. O birisilər aktual deyil. Mən əzbərdən bilirəm ki, King'in employee cədvəlində salarisi 24.000-dir. Deməli, King'in bu 3 sütunla salari employee cədvəlində faktiki employee cədvəlində emp cədvəlində onun kopyasını biz yaratmışıq. Yəni emp cədvəliyinə üst üstə düşən sətir ancaq budur. Qalanları arxivdir, history-dir. Okey mi? Olub nə baxsa belə maaşdır. Maaşı nə baxsa düşüb, nə baxsa qalxıb. Əsas odur ki, indi 24.000-dir. Məsələn, Koçarın history-sinin içində 17.000 Koçarın aktual maaşıdır. Okey? Dihanda da 17.000 aktual maaşıdır. Niyə bilirəm aktual? Bu, MP-nin üst üstə düşəndir faktiki. İndi, tapşırıq mənə nədən ibarətdir? Tapşırıq ondan ibarətdir ki, bu nəticə və EMP cədvəli, yəni EMP-stinin EMP cədvəlini istifadə edərək elə bir nəticə almaq lazımdır ki, hər bir işçi üçün birinci aktual sətir gəlsin, onun altında history sətirləri gəlsin. Yəni, bu gələ bilər, bunlar gələ bilər, hamısı gəlməlidir. Sıralama maraqlı deyil. Niyə maraqlı deyil? Çünki ancaq row ID ilə mən bu sıralamanı nəsə bir şey deyə bilərəm, onu da istəmirəm. Çünki heç bir date yoxdur, filan yoxdur ki, hansı maaşına vaxt olmuşdur. Faktiki loglamada elə bilin ki, bunlar qeydə alın. History saxlayandı. Odur ki, ancaq mənlə tələb odur ki, hər işçi üzrə ilk gəlsin belə deyək, emplən üst üstə düşən, sonra emplən üst üstə düşməyib history-də olanlar, amma altında gəlsin, ən axırda gedib gəlməsin. Yenə işçilər bir yerdə gəlsin. Bu 5 sətir çıxacaq, sadəcə emplən üst üstə düşən yuxarı qalxmalıdır. Okay? Yenə belə çıxacaqlar, amma hər dəfə öz içində yuxarı qaldırmaq lazımdır. Emp də varımızdır. Okay? Bunlar aktuallardır. King'də 24.000'dir maaş, Koçar'da Dihan'da 17.000'dir, Honolt'da 9.000'dir. Okey, bu sətirlərlə bir ki, birinci gəlməlidir, sonra history'lər, amma duplikat olmamalıdır da. Gəlsin King 2400, bir dənə də King 2400, yox. Elə olsaydı çox rahat olardı. Amma nəticə, task elə qoyulmayıb. Task aktualdan bir dənə, qalanları history'dan, amma history'də aktual olmayanlar gəlməlidir. Elə ki, bu gəldi birinci, bu EMP'dən gəlir. Qalanları history-dən gələcək. Bunun üçün mən nə eləmişəm? Belə bir SQL yazmışam dostlar. Burada məsələ nədən ibarətdir? Addım addım izah eləməyə çalışacağam. Demişəm Y1 EMP demişəm. EMP isə Y2 demişəm. EMP Y3 demişəm. Sizi çaşdırmayayım. Deməli demişəm bunları union ol elə. Niyə order by, burada ord adında bir sütun vermişəm? Ona görə ki, E1-dən gələnlər 1 demişəm, E2-dən gələnlər 2 demişəm. Yəni, E1-dən gələnlər order edəndə yuxarı düşsün. Baxın, burada orda görə order by var. Yuxarıda gəlsinlər hamısı. Və bu nəticədən minus eləmişəm EMP-dən 1-də gələnləri.
Amma içiyle. Bax bu var ha. Emp'den gələn ancaq orada iki olan. Xeyr, bura ord yazmağa ehtiyac yoxdur. Elə birinci yazsaq bəs edir. Sadəcə bunu belə eləyək. Bunu da eləyək. Deməli, şimdi bunları hesab edin ki minus eləmişəm də. Yəni bu yuxarıdakı nəticədən aktualları götürmüşəm, çıxmışam 2 ilə olanlar. Aktualların 2 ilə olanları MP-dən gələnlərdir. Amma aktuallar özləri MP-dən gəlib və 1 ilə gəliblər. Yəni MP-dən gələnlər var, 2024.000, 17.000 bunlar qalacaqlar. Okey? Bunların 2 ilə olanları da var. Onları çıxmışam nəticədən. Hə, burada bu order by-a görə burada da as yazmalıyam. Çünki burada artıq 3 dənədir. Dalbadal select bu halda ikincidə yazmaq lazımdır. Order by özündən 2 yuxarını gördü ona görə. King 1 ilə. Okey, qalanları King 2 ilə. Burada King 2 ilə bir dənə də 24.000 var idi axı. Ən pis cədvəlində. Baxın o yoxdur indi. Ən pisdən 2 ilə ancaq bunlar gəlib. Onu burada mən ləğv elədim. Bu nəticədə var idi o. Baxın minus yazmasam mən bura. Minus hissəni silirəm. İstirəm dəqiq başa düşəsiz. İndi baxın. Okey. Yəni birdən gələnlər. Birdən gələn nə deməkdir? Emp cədvəlindən gələn. 2 ilə gələnlər 2 buradakı 2-dir ha. Və bu 2-dir. Emp pistdən gələnlərdir. İndi fikir verim. Emp pistdən 24.000-də gəlir. Çünki emp pistdə də var, 24.000 emp də var. Mən aşağıda bunu buradan ləğv eləmək istəyirəm. Ona görə emp pistdən nə edəcəm? Minus edəcəm. Emp və 2 ilə. Okay? Yəni 24.000 bir dənə 2 ilə yaratdım. Buradan minus elədim. Ki aldatdım deyə bilərəm. 2 ilə bir dənə 24.000 yaratdım. Buradan minus oldu. O deməkdir ki, artıq 24.000 dublikat olmayacaq. Sual verin, zəhmət olmasa. Varsa verin. Var mı sual? Bunu başa düşdünüz mü? Belə bir task versəm həll eləyə biləcəksiniz mi? Şəhmərin bir də başa sala bilərsiniz zəhmət deyilsə, yəni tam başa düşmədi mi? Nəyi? Şərti başa düşmədiniz yoxsa həllini? Ümumiyyətlə, həllini tam başa düşmədim. Şərti başa düşdünüz mü? Aha, mənim. Şərti mənə izah eləyə bilərsiniz? Yəni birincidən götürürük. Ya ümumiyyətlə başa düşməmişəm tam. Şərti başa düşmədiniz. Şərti kim başa düşüb dostlar içimizdə? Mən başa düşdüm mənim. Şərti izah eləyə bilərsiniz? Əsirik müəllim birinci M tablosundan, tablından əsas o maaşı 24.000 olan var da tutaq ki, çinkdə. Birinci o çıxsın. Ondan sonra gələr M hissoyda olanlar 24.000 olan çıxmasında geri qalan 4 dənə təkrar olan çıxsın. Ay sağ ol. Sadəcə bir şey soruşmaq istəyirəm. Bu intersect yazsaq olmaz birincisinə. Kəsişənlər çıxsın, sonra o birisi çıxsın. Elə yaza bilmərik intersectlə. Yəni kəsişən onsuz da. Yəni union al minusdan başqa bu məsələni həll eləməyin başqa variantı var. Başqa variantı olub olmadığını deyə bilmərəm. Bir məsələnin bir neçə variantı ola bilər şərtdə, həllində. Sadəcə mən bura minus yazsaydım. Minus birincidən birim verəcəkdi mənə. Okey mi? Kəsişəni. Bəli. Bəs yaxşı. History-ni necə çıxardacaqdınız ki, birinci onda olmasın? Onu fikirləşirəm bayaqdan. Başqa yolu var yoxsa yox. Həmin minus oldu da burada. Siz intersect deyirsiniz, düzdür mü? Bəli. Yəni intersect yazsaq, bizə bir dənə bunu çıxardacaq. Hə, başqa cür. Okey, okey.
ben buna baxaq. Bu varianta baxaq. Bəlkə bunu deyirsiniz. Order olub olmamağa hələ sual altındadır. Siz belə deyə bilərsiniz ki, intersect eləsək bunu. Sonra yenə istənilən halda minus oradan neysə minus eləmək lazımdır. Yəni minusumuz olacaq yenə. Düzdür, mən elə həll görmürəm. Hə, minusumuz çünki ikinci cədvəldə birincidə olan var. Yəni bu elə minusdur da. Bu budur da. Bəli, bəli, başa düşdüm. Tamam. Okay, yəni birincidə sağ ol. Emp hissdən emp cədvəlində olanı götürmək. İndi Azadə xan bir də şərti izah edirəm. Bizdə emp cədvəli var. Aktualdır burada bütün yazılar. Əsas bizdə dəyişən salarilərdir. Kinkin bir dənə salarisi var 24.000-dir. Koçarın da salarisi var 17.000-dir. Okay? Burada sətirlər də onu qaldı yani. İkinci Koçar yoxdur. Ve bir de MPIS var. MPIS cədvəlindən isə tekrarlar var. Baxın burada King'in 24.000'i var. Ama King'in başka maaşları da var. İndi istəyirəm ki, her bir işçi üzrə ilk aktual maaşı gəlsin, yəni MP'də olanlar. Sonra history'də olanlar gəlsin. Sadəcə history'də olanlardan aktualla üst-üstə düşənlər çıxsın qırağa da, onsuz aktualdan gəlib da, MP'dən gəlib bunlar. MP'də olanlar MP'dən çıxmasınlar. Bax belə qoyaq. Taskı. Yani emp'den gelsin, altında emp'den gelsin. Ama emp'de olanlar emp'de üst üste düşürse onlar çıkmasınlar. Ha boşa düştüm buraya da. Okey şartını. Aha benim. Hala. Başa düştünüz. Şimdi bunu kimse diyebilir ki ele. Bəli, gəlin burada union olub pozaq. Union onsuz da təkrarları çıxartmır da, düzdür mü? Yəni biz bura biri də pozsaq buradan. Gəlin o variantı sizə göstərdim. Birdən ürəyi üzdə qalar ki, elə niyə eləmədik? Onun da öz problemi var o zaman. Union-u silirəm. Olu sildirəm. Union. Bu 1-2 burada qalsa, bu union'un mənası yoxdur. Niyə? Çünki ən azından bu 1-2-yə görə burada təkrar olmayacaq da, bunlar ikisi də çıxacaqlar. Gərək buradan bu 1-2-ni də silim. Ord sütununu sildirəm. Bu zaman vəziyyət biraz yaxşılaşır. Yəni 24.000 bir dənə görsənir. Mənim şərtim var idi, bu yuxarı qalxmalıdır. Mən necə yuxarı qaldırım onu? Nəyə görə orderi boya verəcəm? Heç nəyə görə. Elə bir parametri qalmır. Ona görə bunu silirəm. İndi gəlirik bura. Deyirəm ki, birinci SQL-i çıxart. Bax, belə. Union olunan. Emplər hamısı buradadırlar. Və 107'den sonra başlayacak MPIS'ler. Sonra MPIS'ler başladı. Okey. Bu karışık şekildedir. Sonra deyirəm bu nəticədə MP'den üst üste düşeni çıxar. Burayı niye ki yazmışam? Çünkü MPIS'le üst üste düşen MP'den MPIS'in kəsişməsi. Minus neyi çıxardır? Qırağı atır da kəsişməni. Üst üste düşen burada 2 yazmışam axı. 2 ilə üst üste düşməlidir. Burada 1 yazsam gedib yenə buradan gələni çıxardacağım. Okay. Buradan gələni çıxartmaq istəyirəm. Nəticə də belə olur. Emp'dən gələn və MPIS-dən gələn amma kəsişməklə. Okay. Böyle bir şey. Devam edelim. Şimdi benim size suallarım olacak. Eyni cədvəldən select eləmişim. Select ulduz M1. Heç bir V şartım yoxdur. V olsa burada yazabilirim. Ama bu adi bir SQL'dir.
Join'im falan olsa yazabilir ama hiçbir V şartım yoktur. Emp cədvəl, emp bir cədvəlində 60 sətrimiz var. Bu neyin nöqtü gözüyle yazdım ben bunu. Emp bir cədvəlində 60 sətrimiz var. Burada 60 sətir, burada da 60 sətir. Union all, mənə neçə sətir qaytaracaq nəticə? 120 sətir. Bəli. Yəni, birinci gəldi emp'de olanlar 60 sətir. Bura qədər. Sonra gəldi təzədən yenə emp'de olanlar 120 sətir. Yoxsa sağ düymə vuraq, controls 120 sətir. Neçə sətir qaytarır onda? 60-60 unionla da ancaq. Dostlar, eyni olanlar çıxmayacaq da. Aha, okey. 100 sətir müəllim, 100 sətir. Niyə 100 sətir? Bilirəm ha, niyə deyirsiniz? Məntiqi tutdum, amma düz fikirləşmədiniz biraz. Niyə 100 sətir deyim, mən deyəcəm sizə. Çünki hərfində təkrar olan 10 dənədir. Hə, onda 110. Yox, hərəsi hansıdır ki? Necə? Hərəsi hansıdır ki? İkisi də eyni cədvəl daha. M1-dir ikisi də. Hərəsində 60 dənə... Okey, hərəsində 60 dənə. O 60 dənə hamısı təkrarlanır da. M1-də olan M1-in özündə var da yenə. Necə, Azda xanım? Onda çıxmayacaq. Yəni ikisində də eynidir. Yəni təkrarlanır hamısı. Okey da, təkrar, distinct çıxacaq da. Cəmi burada neçə unikal sətir? 60 dənə çıxacaq. 60 dənə. Bəli də. Unikal 60 dənədir. Hər iki dənədən bir dənə çıxacaq. 60 dənə. Controls 60 dənə. Okay. Employee deyə görə də sıralanmış şəkildə çıxacaq. Orada gedəcək. 60 dənə. Nəticə distinct olunur. 120 nəticə yox idi. Bax yuxarıda. Həmin nəticə distinct oldu. Qaldı 60-ı da. Təkrarları çıxartmadım. Sual olsa verin. Digər iştirakçılarımız. Pasifsiz yani. Belə olmur axı. İntersek kəsişmədir. Sıfır. Hərəsində 60 sətir var. Neçə kəsişmə var üst-üstə düşən? Sıfır. Kimdir sıfırı deyən? Bir də desin baxım görüm kimdir. Mən. Dürə xanım. Bəli. Rəhəm, kəsişmə bilirik nədir? Üst-üstə düşən deməkdir. Bəli, heç bir üst-üstə. Eyni cədvəl də axı, eyni sətirlər. Onda 60 olur da, hamısı üst-üstə. Bəli, da. Hamısı kəsişir də. Eyni çoxluqla, çoxluq öz-özündən həmişə üst-üstə düşür. Yəni, başqa variant yoxdur ki. Bəli. Bəli. Əla, 60 sətir çıxacaq. Baxsaq sayına, controls, 60 sətir. Çünki M1-də olan sətirlər hamısı eyni cədvəldir də, M1-də var. Minus, M1-dən elələrin çıxart ki, M1-də olmasın. Necə sətir çıxar? Burada hər ikisində də var da, ona görə çıxmayacaq. Bəli, əlbəttə ki, sıfır sətir. Çünki elə bilin, deyirəm ki, x minus x də nə olacaq, sıfır olacaq. Başqa SQL deyil axı, heç şərt də yoxdur. M1 cədvəlində olan bütün sətirləri çıxart. Eləsini çıxart ki, onlardan M1 cədvəlində olmasın. Yəni, məntiq nədir burada? Heç nə, sıfır sətir. Yoxdur heç nə. Belə, dostlar. İndi bir neçə ardıcıl, yəni ikidən daha çox SQL-in ikidən daha çox Select'in set operatörüyle işlenmesi. Tam ardıcıl gelir. Yani burada bir erkeklik yoktu. Mesela union üstündü, intersect üstündü veya minus üstündü de şey yoktu. Demeli. Hamısı da M1'dir. Fikir verin. 60-60. Neçə elədi? 120 sətir. Okey. 120 sətir ama minus nədir? Hər iki nəticəni distinct edir. Axırda nəticəni də distinct edir. Son nəticəni də. Deməli, o 120-dən union oldu, distinct kesilir, neçəsi qalacaq? 60-ı qalacaq təklər.
Və həmin 60-dan da bu 60-ı çıxanda yerdə neçə qalacaq? Səsim gəlir. Bəli, bəli, gəlir. 0 sətir. Bayaqdan danışıram, səsim getmir. Gəlir, amma biraz orada kənar səslər var. Bax, onu salınır. Okey. Baxın, deyirəm ki, union all elə bunları, yəni eyni cədvəldən dublikatlaşdırır və buradan deyirəm eləsini çıxart ki, burada olmasın. Yəni, yenə M1-dir bu hamısı. M1-də eləsini çıxart ki, M1-də olmasın, 0 sətir çıxacaq. Mötərizə qoyub, hə, prioritet verə bilərəm, mötərizə qoyub. İndi nə baş verəcək? Kim izah edəyər, burada neçə sətir çıxar? Mötərizə yazmışam ki, bir balaca prioriteti dəyişim. 60 sətir çıxacaq. 60 niyə? Bəli, bəli, düz deyirsiniz də. Burada 60, çünki minus olunur, 0 qalır, orada bəli. Da 60. Yəni. 60, bu aşağıda da heç nə yoxdur, bəli. 0 sətir, 60 sətir, estağfurullah. 60 sətir. Yəni elə bilin deyirsiniz ki, x plus x minus x. Bu da 0-dır, x plus 0-da eləcək x. Bunu kitabdan götürmüşəm, nə vaxtsa kopyalamışam. Niyə? Çünki maraqlıdır, orderi vermək məsələsi maraqlıdır. Mən əslində bayaq orderinə bir məsələ həllədim sizin üçün. Burada nə inir? Məsələn, deyir ki, dualdan bir go select edir, probel go. Deyir ki, bunun ikinci sütunu olacaq 2, union all. I select edir. Bunda 1 olacaq ikinci sütun. Burada ise ikinci sütun 3 olacaq. Ordersiz bunu mən select eləmişəm. Aha. Ordersiz mən bunu select eləmişəm. Nə var burada? Go I to school. 2, 1, 3. Bunu ikinci sütuna görə order versək, nəticədə nə alınacaq? 1 gedir yuxarı. 2 gəlir aşağı. Bir şey almayacaq. Yəni, neyini? İkinci bir parametr deyək mi, field deyək mi, sütun deyək artırıb, kolumu artırıb və həmin koluma görə order verib ki, istədiyi nəticəni alsın. Biz bunu, yəni dediyim kimi, AMP və AMP history misalında gördük. Okay? Bir daha təkrar üçün mən deyəcəm sistemli şəkildə sizə set operatorları 4 cürdür. Union all var. 2 nəticəni birləşdirir. Heç bir nə sort eləmir, nə də order eləmir. Ardıcıl gəlir. Union operatoru İki nəticəni birləşdirir, selectdən qaydan sətirləri, distinct və order by edir birinci sütuna görə, intersect iki nəticənin kəsişməsini göstərir, yəni hər iki nəticədə olan sətirləri göstərir, distinct və order by edir, minus iki cədvəlin, iki selectdən qaydan nəticənin fərqini verir, yəni birinci nəticədə olan sətirlərdən çıxardır, hansılar ki, ikinci nəticədə yoxdurlar. Distinct və order by. İndi bir şey də mən sizə deməliyəm. Deməli, biz SQL yazanda həmişə deyirik ki, onun performansına nəzarət eləməliyik. Nəzərə almalıyıq ki, bu SQL, bu selectimiz olsun, əsasən selectlərdə bunu nəzərə almaq lazım olur. Çünki böyük həcmli cədvəllərdən məlumatları çıxarılmaq üçün müəyyən vaxt tələb olunur bu SQL-in icra olunmasına. Union mövzusunda, yəni set operatorlar mövzusunda da yenə toxunacaq bu məsələyə.
Çünkü bize çöme diyebilirler. Union all. Mesela diyelim böyle bir şey var. Sade bir şey yazacağım. Select rules from employees. Veya tak ki job ID like SA ile başlayanlar SA faiz or or job ID like tak ki IT sözüyle başlayanlar neticemize bakalım. Ay, 09. Neticemiz 40 sətirdir. Fikir versək job ID'ye SA replər və burada IT proglar. SA manlar da var, menedjerlər. Deməli, adətən OR yazmaqdan çəkinmək lazımdır. Çəkinirlər SQL yazanda, select yazanda. Çünki OR nəticəni gecikdirir, performansa mənfi təsir edir, zamanı uzadır. Qeymin. Məsələn, bu tipli selektləri biz OR'du da, dostlar, esan olanları çıxardır. Sonra da həmin bu SQL'in ardınca union OR yaza bilərik. Ve ikinci şartı koyup bir de SQL'imizi yazabiliriz. Şartımızı yazabiliriz. Yani esan olanları çıkar. Union all ile IT'nin olanları çıkar. Bu ikinci sol best practice'dir. Yani bu daha yaxşı praktik hesab olunur. Çünkü yukarıdakından sürətli işleyecek büyük həcimli cədvəllərdən. 40 sətir yenə burada çıxdı. Job ID SA-la başlayanları çıxartdı. Ondan sonra da 5 nəfər də IT proqları çıxartdı. IT-lə başlayanları. Burada sadəcə bir şey əmin olmaq lazımdır. Mən məqsədli şəkildə eyni sütuna qoydum şərtlərimi, fərqli şərtləri. Başqa sütunlar olsaydı əmin olmaq lazımdır ki, ayırdığımız bu şərtlər var, ayırdıq, başqa SQL kimi yazdım. Onların nəticəsi dublikat olmayacaq. Okey mi? Dublikat olacaqsa, union onu 40 dənə yox, 50 dənə çıxardacaq. Deyə bilərsiniz ki, nə var ki, onda union yazarıq da, union olsuz yazarıq. Unionla yazsaz, amma mənası olmur. Orada distinct işləyir, orada işləyir. Yenə sizin minusunuzdur performans cəhətdən. Okey? Yalnız orun her iki tarafını şartını ödeyen sətirlər, eğer union all ediyende dublikat olmayacaksa üst üste düşmürsə şartlar, o zaman union all yazıp vəziyyətdən çıxa bilərsiniz. Ve daha sürətli işleyecek. Okey, kısa şekilde set operatorlarının izahı bundan ibarət. Varsa bu mövzuya ait suallarınızı verin mənə zəhmət olmasa. Yekunlaşdıraq. Okey, sual yoxdursa bitirək bu mövzunu. Keçək növbəti mövzuya.